Bakı Hövsan Beynəlxalq Ticarət Dəniz Limanı ASC-nin yeni baş direktoru və qanuni təmsilçisi Samir Qibləliyev vəzifəli şəxsin yaxın qohumu kimi diqqət mərkəzinə düşüb. Xəbər səsinin Yeni Sabaha istinadən yaydığı məlumata görə Samir Qibləliyev Milli Məclisin İntizam Komissiyasının sədri deputat Eldar İbrahimovun kürəkənidir. Bu təyinat ictimaiyyət arasında müzakirələrə səbəb olub və müəyyən suallar doğurub. Məlumata əsasən Samir Qibləliyev sözü gedən vəzifəyə təyin olunmazdan əvvəl Dövlət Gömrük Komitəsinin Mərkəzi Gömrük Ekspertiza İdarəsində rəis müavini vəzifəsində çalışıb. Onun gömrük sistemində uzun illər müxtəlif məsul postlarda fəaliyyət göstərdiyi bildirilir. Qeyd edək ki, Bakı Hövsan Beynəlxalq Ticarət Dəniz Limanı strateji əhəmiyyətə malik obyektlərdən biri hesab olunur. Bu səbəbdən rəhbər vəzifələrə edilən təyinatlar cəmiyyətin xüsusi diqqətində olur. Samir Qibləliyevin bu vəzifəyə gətirilməsi isə həm peşəkar fəaliyyəti, həm də ailə bağları fonunda müzakirə mövzusuna çevrilib. Məsələ ilə bağlı rəsmi qurumlar tərəfindən hələlik əlavə açıqlama verilməyib.